BMT-nin qadın təşkilatı Marneoli çay evində gənclər və tələbələrlə mülkiyyət hüququ mövzusunda təlim keçirdi. Təlim Norveç hökuməti tərəfindən dəstəklənən Qadınlar Sülh, İnkişaf və Bərabər Hüquqluluq layihəsi çərçivəsində baş tutdu. Təlim zamanı gənclərə daşınan və daşınmaz əmlak, varislik, müqavilə formaları haqda məlumat verildi. Görüş sual-cavab rejimində keçdi. Tədbirdə BMT qadın təşkilatının nümayəndəsi, Xalq Müdafiəçisi aparatının gender departamentinin rəhbəri, BMT qadın təşkilatının Kvemokarti nümayəndəliyinin hüquqşünasları, gənclər və media nümayəndələri iştirak edirdilər. Təşkilat oxşar təlimləri gələcəkdə də keçirməyi planlaşdırır. Marneoli munisipaliteti bizim yeni çalışdığımız munisipalitetdir. Marneoli şəhərində xalq müdafiəçisi ilə əməkdaşlıq nəticəsində konsultasiya mərkəzimiz açılıb və fəaliyyət göstərir. Bugünkü görüşümüzün məqsədi də odur ki, konsultasiya mərkəzinin fəaliyyəti və başqa vacib mövzular haqda gənclərə, tələbələrə məlumatı çatdıraq. Çox geniş kampaniyaya başlamışıq, kəndlərə gedirik, əhalinin çox toplaşdığı yerlərə, çayxanalara, məktəblərə səfərimiz olur. Belə görüşlərin keçirilməsinə davam edəcəyik. Çalışır ki, hər növ məlumat vermə mənbələrindən istifadə edək. Bugün mülkiyyət hüququ haqqında trening keçirildi və bunun bizə çox məlumatı verildi. Biz istəyərdik ki, bu layihənin davamı olsun. Gənclərə bu çox xeyirlidir. Gənclərin xəbəri olsun bunlar haqqında. Bir də biz istəyərdik ki, belə layihələr sadəcə Marneoli üzrə deyil, Marneolinin bölgə kəndləri üzrə də keçirilsin ki, hər kəsin bu haqqında məlumatı olsun. Yaz, əkin, biçin işləri üçün Kənd Təsərrüfatı Nazirliyi dəstək məqsədi ilə layihəyə başlayır. Şalva Pipiyanın sözlərinə görə layihə çərçivəsində 800 minə yaxın fermer yardımdan istifadə edəcək. 1,25 hektar da daxil olmaqla torpaq sahəsi olanlar yardımdan istifadə edəcəklər. Benefisiarlara iki növ kart paylanacaq. Onlar həmin kartlardan əkin, biçin və kənd təsərrüfatı alətlərini almaq üçün istifadə edəcəklər. Şalva Pipiyanın izahatına görə hər bir fermer kənd təsərrüfatı aləti almaq üçün minimum 50 lari əldə edəcək. Əkin biçinə isə 1 hektara 140 lari məbləğ nəzərdə tutulub. Layihənin büdcəsi 90 milyona qədər məbləğdən ibarətdir. Yaz işlərinə dəstək layihəsi fevralın 1-dən başlayacaq və avqust ayında başa çatacaq. Kənd Təsərrüfatı Naziri Şalva Pipiya jurnalistlərlə görüş zamanı kartofun qiymətinin bahalanması səbəbindən danışdı. Nazir kartofun qiymətinin bu qədər artmasına səbəb olaraq başqa ölkələrdə kartofun pis məhsulu olmasını qeyd edib. Pipiya gələcəkdə kartofun qiymətinin tənzimlənəcəyini güman edir. Qonşu ölkələrdə çox pis məhsul oldu. Biz eləcə də keyfiyyətin kontroluna başlamışıq. Kartofun ölkədən çıxarılmasının nə dərəcədə olması vacibdir. Ölkəyə isə bu il kartofun gəlməsi az oldu, çünki biz xəstə və xarab olmuş kartofu bazarımıza buraxmayacağıq. Kartofun ölkəyə gətirilməsinin az olmasına görə qiymətlər də qalxıb. Bizim yoxlayışlarımız yenə də davam edir.